Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da iyunun 27-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və ətraf şlan yarımadasında iyunun 27-sində hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Şimal qərb küləyi ara-bir güclənəcək. Havanın temperaturu gecə 20-23 dərəcəC istidir. gündüz 30-34 derece isti, Bakıda gece 21-23 derece isti, gündüz 31-33 derece isti olacaq. Atmosfer təzqi normaldan aşağı 755 mm çiğ və sturu təşkil edəcək. İspirtli bəd 55-65% olacaq. Azərbaycanın rayonlarında, əksər rayonlarda hava əsasən yağmurlu olacaq. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək yağacağı, ara bir yağış yağacağı gözlənilir. Qalb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24 dərəcəC istidir, gündüz 33-38 dərəcəC istidir. Dağlarda gecə 7-12 dərəcəC istidir, gündüz 17-22 dərəcəC istilacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.